yerine. Mən eşittim. Cemaatin da çok seçti. Daha da hamısı eşitmeyden ötürü bir de tekrar elektirdim. Dedim ne dedin? Dedi oğul yaxşıdır kız. Dedim Allah haqqı senin kimi 50 dənə oğuldan bir qeyrətli kör kız yaxşıdır. Bu sualdır. Rəhmətli Səməd Vurğun der dünya bir evdirsə insan ışıqdır. Oğul arxadırsa kız yaraşıqdır. Aşıq Əhliman da yazır ki kız bulaqdır, oğul çaydır. Biri günəşdir, biri aydır. Onları Allah verirsə hər kişi şirin paydır. Hansı evdə o şirin paydan yoxdursa Allah qismət eləsin. Günlərim necə ki ilham evlatlarına toy eləyir. Mənim aləmimdə ən böyük toy elə budur. Bu əvəz olunmaz toydur. Bir də ilham səni istəyib bura gələnlərin hamısına təşəkkürümüzü bildiririk. Sizin ailəyə sevincinə şərik olmağa gələn, mübarək olsun deməyə gələnlərin hamısına can sağlığı arzulayıram. Şair Əli Səfəroğlu bir gün mənə bir şeir yazdı, göndərdi Bakıya. Şeir təzə şeirdir. Qat açılmamış. Mənə də aşağısından yazdı ki, Aşıq Əhliman, cavab gözləyirəm. Deyir, dağa baxıb kök götürmə, dağın da dağ dərdi olur, bir zərrədən ləkələnir, ağın da ağ dərdi olur. Sıra-sıra sıralanır. Dilim dilim paralanır, bir gün bostan urulanır, tağın da tağ dərd olur. Səfəroğlu gəlib dilə, ömür gedir gilə-gilə. Demə, ay əhliman, Səfəroğlu sağdır hələ, sağın da sağ dərd olur. Mən ona bizə bənd artırdım, dedim şair, düz deyirsən, dağın da dağ dərd olur. Qara dəysə ləkələnir, ağın da ağ dərd olur. Hələ yurdun talayanda, ocağı yad qalayanda, bağda bəyquş uluyanda, bağın da bağ dərd olur. Allah heç kimin bağın soldurmasın, baxçasını soldurmasın. Allah Teala hamının evlatlarına toy qismət eləsin, getdiyiz yerlər toy bayram olsun. Mən aşıq Yasəməni dərsahla Yasəməni, aparanda toya apar, aparma Yasəməni. Əzizlərim, mən bu torpağın balasıyam. Hara gedirəm, iki daşın arasında da olsa heç yeri döyürək, deyirəm uzarda doğulmuşam. Şirvanlı balasıyam. Heç yeri döyürək, amma bildiririk. Elimizi, obamızı uzatmalıyıq, qorumalıyıq, saxlamalıyıq. Eşq olsun uzar əhlinə. Ham uzalmışlayıram. Bugün bu toya gələnlərə eşq olsun. Göy çay uzar. Bir məkandır, bir torfaqdır. Canay cümşü. Dadı qardaşım, xoş gəlmişsən cana. Yayda gəl də bura. Uzardan başladık, elə uzar mahnısıyla başlayan hay. Şirvanda bir gənc şəhər var, o da mənim uzarım deyir. Şirvanda bir gənc şəhər var, o da mənim uzarım deyir. Mənim üçün cənnət məkanda olduğum diyarım deyir. Mənim üçün cənnət məkanda olduğum diyarım, uzarım da uzarım deyir. Uzarım deyir, uzarım.